الرحمن <سؤال> الرحيم. <سؤال> الحمد لله رب العالمين. والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم يسر لأمره واشرح لصدره واهل من لسان يفقه قوله اللهم علمنا ما ينفعنا وانفعنا ما لمتنا إنك أنت العليم الحكيم. اللهم بيننا حق حقا وارزقنا اتباعه وبيننا باطلا باطلا وجمنا من. هاشهد ان انزل دشتر الله سبحانه وتعالى ان bibimizə xatırlamalıq tövsiyə etməliyik və həmçinin də Allah Subhanahu Taala'nın nemətlərini xatib şükr etməliyik. Çünki nə qədər çox Allah Subhanahu Taala nemətlərini xatib şükr edərsə, Allah Subhanahu Taala bizə olan nemətlərini də daha da artırar. Və qardaşlar, deməli biz keçən dərsimizdə Şeyx Fozan Hafizahullah'ın mühazirələr toplumundan 5-ci dərsdən, deməli bidət qisminin birinci hissəsini keçdik və dedik ki, bu e, mövzu 4 fəsildən ibarətdir. Və biz keçən də 1-ci, 2-ci fəslə keçdik və bu gün də Allahın izniylə yenə də həmin 5-ci dərsin, yəni bidət məsələsinin 3-cü, 4-cü fəslini Allahın izniylə xatırlatma edəcəyik. Deməli 3-cü fəsil şeyx buyurur ki, "Mawqif al-Ummat al-İslami min al-Mubtadi' və minha cəhəlü sünnə və al-cəmə fi radd aləyhim." Deməli 4-cü 3-cü fəsil nədan ibarətdir? Deməli əhlüsünnənin deməli ə e, bidət əhline qarşı olan mövqe mövqeyi necədir və həmçində e, deməli bidət əhline əhlüsünə vəcəmən irad qaytırmaq üsulu bu. Yəni metodu. Deməli burada e, birinci məsələ mol kül əhlüsünə vəcəmən minəl muftadi. Yəni əhlüsünnənin bidət əhline olan mövqeyi. Yəni nə deməkdir bu qardaşlar? Yəni bidət əhlilə qarşılaşsan zaman əhlüsünnə nə edirdi? Şeyx bunu qeyd eləmək istəyir. Şeyx burada bildirir ki günümüzün bu gününə qədər deyir əhlüsün əvalcə mə bidət əhline daim rəddiyələr veriblər. Onların bidətlərini inkar ediblər. E, yəni onlara inkar edib bidətlərini o bidətlərin yayılmasını daim deyə qarşısını alıblar. Və e, təbii ki bidət təkcə bu əsrdə çıxan bidətlər deyil qardaşlar. Bidətin e, əvvəli məsələ sahabelərin dövründən başlayıb və Şeyx də burada deməli sahabelərdən misallar çəkir. İki bidətlə qarşılaşsa nə edərdilər? Birinci Umudarda rəziyallahu anhunun rivayətini gətirir ki, deyir bir dəfə deyir, Umudarda rəvayət edir ki, yəni onun yoldaşı Abu Darda, deməli evə deyir qəzəbli halda girmişdi və mən deyir ondan sonra kimi nə olub? Sənin bu halın nədir? Dedi vallahi ma'rifu min ummatı Muhamməd sallallahu alayhi və səlləm şey'ən illə ennahum musalluna cəmiə dir. E, vallahi deyirmən, deyir Mühammad deyir, ümmətindən sallalləhəlm gördüyüm şey odur ki, onlar namazı cəmaat halında qılırdılar. Yəni e, hədsin mətnindən ibarətdir ki, e, Allah Rəsulullah sallalləhəlm dünyasını dəyişəndən sonra artıq e, hamı bilir ki, e, deməli Osman rədihan qətli baş verdi. Ondan sonra Əli rədilərin qətli baş verdi. Və ondan sonra da hicrətin təxminən 60-cı ilində deməli Yezid Yezidlə Hüseyn radiyallahunun toqquşması, yəni Kərbəl haşələ baş verdi və bütün ən böyük fitnələr də məhz düzdür, Osman radiyullahunun qətlindən başlasa da, yəni həddin artıq başlamış, amma artıq Hüseyn radiyallahunun şəhid olmasından sonra, qətlindən sonra demək olar ki, artıq həddindən artıq fitnələr tüygüyan edirdi. Yəni həddin artıq artmışdı, o dərəcə çatmışdı ki, insanlar ə biri birilərini tanımadıkları halda bir-birinin arxasında namaz qılmırdılar. Yəni meclislərə girdilər, zöhrün namazını əsr namazına və imamın qanında qılmırdılar, bir-birinə də ardında qılmırdılar. O da təbii ki, baxsız görsüz gülümüzdə olan elə bidət əhlinin halı ilə budur. Yəni onlar da məclisə girirlər, onu tanımıram, bunu tanımıram. Onun da onda qılmaq düzgün deyil. Bu belənçik deyil. O nə biləsən, kim bu nə biləsən kimdir? Bax, həmin şeydə Abudarda radiyolar öz dövründə də görür və bundan qəzəblənir. Bundan qəzəblənir və gəlir evinə qəzəbli hal ilə gəlir və yoldaşı soruşur sor sor ki, "Bəs sənin bu halın nədir? Sən niyə bu cür qəzəblisən?" Deyir, "Vallahi də biz, deyir, "Muhamməd sallam tanıdığımız ə, bildiyimiz o idi ki, İslam ümməti e, cəmaat namazını cəmaat halında qılar. Yəni tək-tək qılmaz. Bax bu birinci məsələ idi ki, e, Şeyx Fousan həfzəolla dəlil gətirir ki, sahabə bidəti görən kim deyəndir? İnkar elədir. İkinci qıssa da, deməli, e, Amr ibn Yeh yani e, Rəhmə Allahın hədisidir ki, bax bunu da deməli Abdullah Əl-Məhsuddan rivayət olunur və qeyd edirlər ki, deməli bir gün deyirik biz ə e, məscidin qarşısında oturmuşduq. Yəni süb namazından e, sonra, yəni zöhrdən də əvvəl deyir məsciddə oturmuşduq və deyir e, gördük ki, bizim Ablə Məhsud e, deməli radiyallahu minhu məsciddən çıxdı və sonra isə o Abu Musa əşəri ilə qarşılaşır. Və e, Abu Musa əşəri radiyallahu deməli həmin təbiinlərə deyir ki, Ablə Məhsudu gördünsə, nə səs dedisə, dedi o bizə e, Deməni ona dedi. Dinnə dedisə, dedi ki, bəxtilə bu elədikləriniz nədir? Yəni qıssada necə başlayır? Deməli, Abdullahə Məhsud Hadiyalanu Məciddən çıxanda və yanında bir nəfər də gedir və görür ki, bir neçə insan oturub namaz qabağı zikrlər eləyirlər və 4-5 nəfər oturur və bir nəfər də qıraqda dayanıb, elə bir sanki o elədiyini o bizlə təkrarlayır. Qabaqlarına da xırda-xırda daşlardı və deyir hamımız yüz dəfələrlə əlhamdülə deyirik. Hər dəfə dedikləri ayrı-ayrı deyirlər və daşları ayırıb qoya bu tərəfə. Sonra qarşıdakı daşları bu tərəfə. İndi yüz dəfə əlhamdülə deyirik. Təzədən sayırlar ora. Sonra yüz dəfə Allahu akbar deyirik. Yəni bu cür zikr eləyirlər. Ablan Məhsud radiyallah ilə bunu görür və həmin insanlara deyir ki: "Sizi görürəm, nəsən qeyri-adi bir şey edirsiniz." Yəni bu elədiyiniz nədir? Deyir, heç nə deyil, Allahı dil zikr eləyirik. Deyir, e, siz e, yəni elə bir şeylər, yəni iddia edirsiniz ki, e, çünki o sözün tərcüməsi yəzünə iddia mənasındadır. Yəni elə şeylər iddia edirsiniz ki, yəni sanki bu xeyri Məhəmməd sallam onun yanında olan xeyirli insanlar bu iddianı eləmiyiblər. Yəni bucür sizin kimi iddialı olmayiblər. Və çünki deyir, əgər bu deyir, haqq olsaydı, haqq qədər səwablı layiqli olsaydı, və bu əməli bizə hökmdar deyə peyğəmbər sallalləyhə və səlləməyəndir. çatdırardı. Və o zaman bunlar başa düşürlər ki, bunların belə etdikləri əməl birbaşa Allah rəsulun sünnəsinə zidddir. Və dərhal qayıdırlar deyə ki, ey Əbu Abdullah, və Allah biz xeyirdən başqa bir şey istəmir, eləmirik də. Xeyirdən başqa bir şey istəmirik. Onda Əbu Məsrədə olan deyir ki, Nə qədər xeyir istəyənlər olub ki, xeyir eləyə bilərlər? Çatməyiblər. Çatməyiblər. Sonra deyir Ablay Mehsub bunlara bunu deyir və sonra aralaşandan sonra qarşındakı adama deyir ki, yanında olana, deyir, "Get həmən insanlara deyin ki, onlar öz günahlarını saysınlar. Mən də onların səbablarının hamısının yazılmasını deyə zəmanət verirəm." Yəni səbap nədir? Səbap itmir. Hətta bəzi hallarda biz müəyyən bir əməllər niyyət edirik, niyyəti edir, əzmkar niyyətdə oluruq, amma həmin əməli etməyə bizim hansısa e, ya maddi gücümüz çatmır, ya vaxt elə bir yerdə gəlir alınır ki, sən əməli eləyə bilmirsən. Hətta onda sən peşmansılıq çəkirsən ki, ayda eləyə bilmədim, ayda eləyə bilmədim. O sağlam düzgün niyyətə görə nə qədər sav yazılır? bizis özün də xəbərin olmur. Ona görə Əbdul Məhsud rəziyallahu an deyir ki, ged onlara deyin ki, onlar öz günahların, xataların saysınlar, onların səbablarının yazılmasına itməvəsən ermən deyir, zəmanət verirəm. Bu da ikinci qıssadır ki, deməli e, səhabə Əbdul Məhsud rəziyallahu an və Əbu Musa Əş'ar rəziyallahu an bidət görəndə nə etdilər? İnkar etdilər. Və 3-cü e, qıssa müəllif gətirir, deməli e, Malik ibn Ənəsən. İmam Malik ibn Ənəsin rəhmə olan qıssasıdır. Deməli, e, bir nəfər İmam Malik rəhmə İmam Malik təhammutanirdə yəqin ki, dörd məhsəb alimlərindən biridir. Və həmçində o Məddənənin imamı da sayılır, çünki o e, daima ömür boyu Məddənədə şeyxlik eliyib, yəni müəllimlik eliyib və başqa yanlara getməyib. Hətta deyilir ki, İmam Malik rəhməlla Məcidə dəst demək üçün, yəni Allah Rəssulünün məcidində hədis səhifə demək üçün xüsusi deyir e, təmizlənərdi. Nə mənada yaxalanardı, çimərdi, gözəl paltaya geyinərdi, ətirlənərdi və deyərdilər ki, hara gəlsən sən, deyir necə hara gəlsən, deyir məndir Peyğəmbər sallalləmin. E, elə bir ki, o vaxt məcid balaca idi, qəbrinin yanına düşürdü belə. Deyir ki, məndir Peyğəmbər sallalləmin qəbrinin yanında. Peyğəmbər sallallə deyir kələmlərini deyir insanlara çatdırmaya gedirəm və istəyirəm ki ən gözəl görünüm, gözəl yiyli, gözəl ətir olsun. Yəni bu cür böyük imam ol İmam Malik rəhməhullah. Və İmam Malik yanına biri gəlir və qaidir deyir ki, ey İmam Malik, mən deyir hardan ehrama girim? Yəni Məddinədə ehrama hara gedim Umrəyə getməyə? İmam Malik rəhməhullah ona deyir ki, e, harada deyir Peyğəmbər sallallahu əleyhi və səlləm miqatı təyin elibsə, ordan də ehrama getməlisən. Və qaidir deyir ki, Həmen insan qayıdır deyir ki, olarmı mənə elə gəlir ki, yaxşı olardı ki, nə qədər çox Məkkəyə yaxın tərəfə gəlsəm bir o qədər yaxşı olardı. Yəni fərqi nədir ki, indi Məddənin miqatı Zul-Hulayfədir. O da peyğəmbər səlsə Məcisinə təxminən 12 kilometr aralıdır. Bir var 12 kilometrdən ehrama gəlib Məkkəyə gedəsən, bir də var ki, elə üzü yenə də biraz Məkkəyə getdi nə olacaq? Yəni 20 kilometrə heç sonra ehrama get. Deyir, mən deyir, belə getsəm deyir necə olacaq? İmam Malik deyir ki, mən deyir, sənin bu əmələməyi ilə mən sənə deyir, böyük fitnədən qorxuram. Böyük fitnədən qorxuram və deyir ki, nə e, hansı sən xeyir fitnədən danışırsan ki, yəni mən xeyri artırmağımla fitnə olacaq. Çünki elə zənn edir ki, bir və hal ki burdan ehrama gedəsən, bir də və hal ki məkkəyə nə qədər yaxın məsafədə ehrama girsən bir o qədər, yəni xeyirdir olur. Nəzərində elə də o sual verən insan, o zaman İmam Malik deyir ki, Allah Subhanahu Quran kimi ayəsini tilavət edir ki, "Fəliyə hələlədən yüxalifun an əmrih, an tusibun fitnədun au yusibuhum əzabun əlim." deyir, e, qorxsunar o kəslər ki, onlar sənin əmrə müxalif çıxırlar. Onlara böyük, böyük fitnə və ya da ki, böyük bir müsibətdir, böyük bir əzab onlara deyir üz verəcəkdir. İmam Malik sonra deyir ki, və deyir ki e, bundan da böyük fitnə ola bilər ki sən deyir peyğəmbər sallalləmin xüsuslaşdığı yeri, xüsuslaşdığı yeri əfsəl saymırsan, özün dediyin yeri ondan də həvsel sayırsan. Yəni peyğəmbər sallalləmin təyin elədiyi yeri sən xeyirli görmüsən, ondan daha xeyrlisini düşünürsən. Yəni bundan da deyir böyük fitnə mi var? Yəni o mənada ki bu əməldə əgər peyğəmbərə hasən müxalif çıxırsansasək, hansı ki sən iddia eləyirsən ki, mən xeyir istəyirəm deyə eləyirəm bunu və bununla deyir sənə deyir böyük bir müsübət gəlir, böyük bir bəla gəlir və deyir bundan da böyük bir bəla varmı ki, sən deyir peyğəmbərimizin sallalləmin təyin elədiyi yerdən özün düşündüyü daha deyir xeyirli sayırsan. Bu, bu da müəllifin gətirdiyi 3-cü qısadır. Və müəllif burada 3 dənə qıssa gətirib, amma bura həmçinin də qardaşlar aid etmək olar İbn Ömər radhiyallahu anhu-nun qıssasını. İbn Ömər radhiyallahu anhu o zaman eə artıq fitnələr baş verən zaman, e, deməli Hüseyn radhiyallahu anhu-nun qətlindən sonra artıq e, Kufəda, Xorasan da, Basra da demək olar ki, qədəri ilə qədər firqəsi meydanə gəlmişdi. Və İbn Ömər radhiyallahu anhu Umrədən qaytanda və bir toplum, deməli həmen o şəhərin insanları ə, İbn Öməri görürlər və deyirlər ki, e, İbn Ömər, Allah şükürlər olsun ki, Allah Taala səni bizim qavağımıza çıxartdı. Nə olub? Dedi, bizim başımıza elə bir bəla gəlib ki, biz soruşmaq adam axtarıq. E, baxın görün qardaşlar, burada başqa bir hikmət də var. Yəni sərəflərin ismuna bax ki, deməli onlar həmen əməli mukhalif görürlər. Bilirlər ki, bu nə düzgün deyil. Amma Elimli bir insan axtarırlar ki, sorsunlar olan sonra onun nə olduğunu onlara desinlər. Yəni ona qədər gördükləri münkəri neyiblər? Özlərində saxlıblar, bəyan eləmiyiblər. Niyə görə? Çünki dəqiqləşdirmək üçün ki, yəni onlar düz edir yoxsa səhv edir. İndi bizdə buün fitnənin problemi nədir, qardaşlar? Bəzi qardaşlar deyir, məsəl üçün cahil insanlardır. Cəli deyir ki, görür şahmudun, aşamada onun yaşamaqdır, haramdır deyir, niyə? Deyir, nə bilmirdim, mənə xoşum gəlmirdi ona görə. Və hətta ki, deyir falan şey haramdır. A, dəlil nədir? Nə bilməm, belə ürəyim istəmir də, yəni belə. Bu dəlil deyil axı. Və də sənin nəyisə xoşlamamağın və ya hətta ki, falan şey haramdır deyib, dəlil bilmirəm, soxub deyərəm, bu sələfil mənhecindən deyil. Bax o fitnə o səbəblərdir. Ona görə baxın görəndə İbnə Məradillərlə qarşılaşırlar. Və deyir ki, bizdə belə bir problem çıxıb, belə bir rəy çıxıb ortaya. Biz elmli adam axtarırdıq. Allah şükürlər olsun ki, Allah Tala deyir: "Səni bizim qovğumuza çıxartdı." Də nə olub? Dedi: "Bəs bizdə belə bir insanlar var. Onlar belə bir etiqad daşıyırlar ki, qədər yoxdur. İnsan özü öz əməlinin xaliqidir. Yəni insan elədikcə qədər olur." Ona qədər bəlli deyildi işinə. Onda İbn Ömər rəziyallahu anhu orada deməli qədər barəsində hədisi gətirir. Və hansı hədisdə ki, Allah Subhanahu deyir ki, ə Allah Subhanahu taala qələmi yaradır və sonra qələmə deyir yaz deyir nəyə yazım deyir yaz e, olub hər bir şey qiyamət yerində olacaqsa hamısını yaz sonra yazılar qoruyur və qələm qalxır və e, bu hədis məşhur hədis qədər qədər barəsə məşhur hədisi və İbnə Məradiyan onlara bu hədisi nəql elir və deyir gedin onlara deyin ki gəl bax təsəvvür edin ki deməli insanlar onların bədat etiqadın açıqlıyır və İbnə Mərad dilə deyir ki, gedin onlara deyin ki, mən onlardan uzağam, onlar da nədir? Məndən uzaqlar. Yəni bəriyun sözünün mənası o demək deyil. Yəni bəriyun e, bəid məhtil, uzaq mənasını demək deyil. deyil. Bəriyun yəni bəraətliyəm. O deyirlər al-bəratu minəşrik. Şirkdən bəri olmaq. O məna deməkdir. Yəni o etiqad batil etiqaddır, küfr etiqadıdır və mən o etiqaddan tam aralıyıram, tam başqa bir yerdəyəm. Yəni o o etiqadı daşıyan insanlar mənim heç bir əlaqə münasibətim yoxdur. Bəraət bu deməkdir. Bəri sözünün mənası bu deməkdir. Və burada da açıqça İbn Ömar radiyallahu, deməli, həmin qədəri inkar edənlər birbaşa rədd edirlər. Elə deyir və həmçinin də bildirir ki, "Ənə bəri minhum və hum burao minni." Mən onlardan, onlar da məndən bəridlər. Hamdan cənablar bu barədə dəlil gətirməyə ular, deməli İbn Abbas radelanın Xavarizmlə olan məsələsini, o zaman Xavarizlər deməli Əli radiyallahunə Məvərədilləhun arasında olan münasibətdəki döyüşlər heç bir fayda vermədi və istəqrarə gəlirlər ki, hər tərəfdən bir nəfər ortaya gəlsin və sazış bağlasın, danışılar getsinlər ki, qırğınlar, müharibələr dayansın və o zaman Əli radiyallahun qoşun tərkibində olan havarijələr deməli quranları nizələrin ucaına keçirdil və yuxarı qaldır deyirlər ki inil hokm ilə lilə hükm yalnız Allahındır və dedi ki sən də Muaviya da bu danışıqlara gedəndə Abdullah ibn Amru bin, Amr bin As və Əbu Müsal Əş'ari də hamınız deyir kafir oldunuz ki Allahın hökmün hökm vermədiyinizə görə və onlar təsəvvür edirlər ki 2 hakimin 2 hakimin hər tərəfdən bir dənə müşavir təyin etməklə, səfir təyin etmələri ki, aranda danışıqlar getsinlər, onlar bunu Allahın hökümün hökm verməmə kimi qələmə başa düşdülər və ilk dəfə də açıq aşkar təkfirə başladılar və Əli rədiyallahu müəvvi rədiyallahu və o iki nəfəri və onlara tabe olan hamısını e, yəni təkfir elədilər, yəni kafir saydılar və başqa mərhələdə isə Əbül Əbdəllə ibn Əbdəlvəss Əbbas rəziyallahu anhu və gedir onlarla danışıqlara, onların şübhələrinə rəddiyələr verir və nə qədər də qoşun hidayətə gəlir və geri dönür və müəyyən bir qəssəsə də qalır. Yəni bu da başqa bir sahabelərdən olan epizodlardır ki, bəli, sahabelər bidəəti başı başına qoymayıblar. Bidəəti başı başına qoymayıblar. Sonra isə müəllif, deməli, 1-ci, 3-cü fəslin 2-ci mövzusuna keçir. Minhəcə əhlüsünnə vəl-cəmə də e firadə alə əhlil-bidə. Deməli, əhlüsünnə vəl-cəmənin Deməli bidət əhlinə e, radd qaytarmaq, yəni mən həci, yəni üslubu. E, Şeyx qeyd edir ki, təbii ki, hər əsrdə olduğu kimi əhlüsünnə vəl-cema deməli e, bidət əhlinə kitab və sünnədən rəddiyələr veriblər. Onların gətirdiklər bidətlərin əsl olmadığını isbat ediblər və o bidətin yayılmasını qarşını alıblar və insanlara Quran sünnəni olduqca başa salıblar və Quran sünnədən yapışmağın vacib olmasını və bidətdən çəkinməli olmanın vacib olduğunu insanlara aşılıblar və həmçində hər bir bidətin zəlalət və yenilik olduğunu insanlara ümmətlərə çatdırıblar və həmçində bu baxımdan da baxırsan görürsən ki e, hər əsrdə olduğu kimi də e, həmin dövrün alimləri e, kitablar rəddiyələr yazıblar. Yəni e, bir var ki məsəl tutum ki hər əsrdə e, insan e, görürüm tutum ki müəyyən bir bidət var və o bidətə qarşı deməli e, kitablar yazılır. O e, bidətin aydın olunması üçün Quran və sünnədən rəddiyələr verirlər həmin o bidətə. Və bu hər dövrdə olub, hər dövrdə olub və günümüzdə də təbii ki, e, belə desək çox alimlər olub ki, bidəti bəyəniliblər və onlardan da biri də ən e, bariz olanda Şeyx Rəbi Həfizəhullah idi ki, e, Şeyx Rəbi Həfizəhullah bidəti e, hansı insanda, yəni bidət olub Şeyx Rabe Həfizə ilə onları bəyən elib. Amma Şeyx deməli Abadın dediyi kimi, yəni son bu fitnələr düşənə qədər. Yəni son fitnələ. Çünki o dövrlərə qədər, yəni sırf əgər e, bidət əhlində araşdırılırsa, sonrakı mərhələlərdə artıq görürsən ki, ə çox insanlar bu məsələləri qarışdırlar və artıq haqlı olmayan insanlar da belə ittifidətlərdə ehteyamlı olunurlar. Əsassız, sübutsuz və bir çoxunda heç ə, yəni sələflərə nisbət olunanlarda demək olar ki, açıq-aça -açıq, dəlil sübutla da isbat deyil. Hər bir halda, yəni Şeyx Rəbi Həfizəhullanın qeyd etdiyimiz kimi ə, müasir ə, dövrümüzdə ə, bidətlə mücadilə barəsində böyük əziyyətlər olub. Həmçində Şeyx Albani bunun kimi, həmçində İbn Baz rəhməhullah bunun kimi, həmçində Şeyx Hüseyn rəhməhullah bunun kimi və günümüzdə Şeyx Əbbad və Şeyx Fozan Həfizullah demək olar ki, hələ də bidətə rəddiyələr qaytarmaqla, bidəti bəyan etməklə, bidət əhline rəddiyə verməklə, yəni tanılmış yəni alimlərdəndir. Və sonra Şeyx burada deməli sələflərin kitablarından adların çəkir. Və burada deməli şey xədirik İmam Şatibə Rəhməhullahın Ehtisam kitabı və həmçində Şeyx İslam İbn Teymə Rəhməhullahın İqtida Sıratı Mustaqim kitabında məyi bir cüz demək olar ki bidədlərə rəddiyələri də məşhurdur. Və həmçində e, deməli bidət və yeni ilahdə İbn Vaddahın, yəni kitabın adını çəkir şeyx və həmçində Tartuşinin yəni kitabı var, o da bidət və yeniliklər barəsindədir və həmçində e, Şeyx Səbibi Teymə Rahmallanın Minhac Ehli Sünnə Firadə alə Rafidə və Qədəriyyə kitabıdır ki, İbn Teymə Rahmallanın Rafizələr və Qədəriyələrə rəddiyə verdiyi kitablardır. Və sura da Şeyx burada demək olar ki, müasir alimlərdən də bir neçəsini, yəni kitabın çəkir qeyd edilir və bunlardan da biri də İbn Baz Rahmallanın ki, bidətdən çəkinmək barəsində, qalan müəlliflər də əsrimizin müəlliflərindəndir. Və bununla da Şeyx yəni 3-cü fəsli bitirir və 4-cü fəsil, yəni bidət məsələsinə 4-cü fəsil isə e, deməli fi bəyənə məzruc minəl bidəl müasir. Şeyx burada artıq e, müasir dövrümüzdə ən böyük, yəni bidəti zikr elir, yəni 3 qismini gətirir burada. Təbii ki, günümüzə demək olar ki, bidətin növləri çoxdur. Bidətin növləri çoxdur. Hətta bir nəfər e, bu bidət barəsində e, ümumiilikdə yazısı olsa bəlkə ona bir ömür vaxt lazım olacaq. Niyə görə qardaşlar? Çünki burada e, götürsək müsəlmanların geyimində olan bidətlər, xüsusilə də qadınların, həmçində kişilərin, həmçində e, bu günkündə o təşkil məsələsinin bidətləri, həmçində e, əhl-üsünə nisbət olunan digər insanlar var ki, təbliğ cemaatı, usufilər və qeyrilərin bidətləri kifayət qədərdir. Yəni nə saymaqla qutaran deyil, nə də ki dərs keçməklə. Çünki hər bir məsələdə baxırsan ki, bidət, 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 hətta o dərəcəyə çatmış ki, hətta minbərlərdə belə imamlar insanlara bidəti sünnət əvəzi aşıylırlar, təbliğ aparırlar. Yəni hətta o cür şahsan öz eşiddiyim də ki, imam minbərdə deyir ki, "Burda nə var şey deyir? İnsandır. Cümənin azanı verilir, dur ayağa dörd kət namaz qıl. Burda nə var ki? Yəni namaz qılmaq deyir bidətdir." Əslində cahil insan qulağı deyər imam düzdür deyə namaz qımağın hər vaxtdan bir dət olub. Ki. Elə də de, elə deyil. Amma mənheci bilən, etiqadı bilən, əqidəni bilən insan, qardaş bir qulaq asar deyək ki, bəli, namaz qılmaq bidət deyilsə, sən süpü niyə gecə saat 2-də qılmırsan ki? Niyə zöhrü saat 11-də qılmırsan? Tələssən də 11-də qıl da. Əssli qılma 5-in yarısı qıl elə əssizi 2-də qıl da qardaş. Məğribi qılma, gün batanda qılmasan elə 5-də qıl. İşanı saxlamağa gecəyə elə 6-da qıl. Gecə namazını saxlamağa gecəyə elə zöhrdən sonra gecə namazı qutarsın gəlsin. Olar olmaz. Təbii ki olmaz. Yəni, eee, namaz nə vaxtdan bidət olub demək hasandır. Yəni cahil insan deyir düzdür də bu, amma biraz dərindən düşünsə, fikirləşsə, araşdırsa və görər ki, bəli, bidət elə bidətdir. Namazın özündə də bidət ola bilər və qeyrəmlərdə bidət ola bilər. Və qeyd etmişsiniz ki, gün, bəli, günümüzdə həqiqətən də böyük bidətlər var. Çoxlu bidətlər, var, amma Şeyx burada əsas 3 bidəti gətirib. Deməli, birinci bidət Şeyx qeyd eləyir ki, "Əl-İhtifal bi-Mawlidin Nabavi", yəni Məhəmməd (s.ə.s)in ad günü e, bidəti, ad gününü keçirmək bidətdir. İkinci Şeyx burada gətirib ki, "Ət-Təbəruk bil-Amakinil vəl-Ətər vəl-Ənvat və nəhəu zəlik". Deməli, ölülərin, ölü insanların təbarrük eləmək məsələsində yer və onların izi ilə təbarrük təbarrükdə olan bidətlər. Bu da mühüm məsələdir və üçüncü də deməli ibadət yerlərində məqamlarında Allah'a yaxınlaşmaq baxımından etdikləri bidətlər Bu üç bidət qardaşdır. Demək olar ki, bu ciddi bidətlərdir. Yəni burada hətta bu məsələlər insanı belə dindən çıxara bilər. Çünki burada açıq-açaq, deməli, kitab əhlinə oxşatmaq var, burada şirk var, ən azından etiqadda bidət var, şirkə vəslə var. Yəni Şeyx sanki əsrimizdə olan bütün bidətləri ən mühümünü, böyük bir qlobal olan problemləri Şeyx bədə gətirib, amma qeyd etdiyimiz kimi kifayət qədər, yəni əlavə bidətlər də var. Və Şeyx qeyd edir ki, bu bidətlər günümüzün deyir açıq aşlar açı deyir böyük bidətlərindəndir və sonra şeyx başçıları onları bir-bir xırdalamaq. Deməli birinci şeyx qeyd edir ki, əhli hütfəl bir münasibətin mövlidinə bəvəyə rəbiül avval. Deməli rəbiül avval ayında Məhəmməd sallallahu əleyhi və səlləmin ad günü keçirmək, yəni bidətdir. Şeyx qeyd edir ki, bu əməl özü deməli kitab əhəlinə oxşatmaq deməkdir. Yəni nasionaləri oxşatmaq deməyir. Və bunu da adını keçirənlər adını qoyurlar ki, Bu Muhammed sallallahu əleyhi və səllamin doğum, yəni günüdür, doğum günüdür. Deməli Şeyx qeyd edir ki, burada bu münasibəti, yəni bu mərasimi cahil müsəlmanlar və həmçində deyir ki, e, o azmış alimlər, yəni azıb və aziz olan alimlər, yəni bidətdən təhlilən saydılar alimlər, onlar deyir e, bu bayramı, yəni bu e, ad gününü Hər dəbdə Rabi-ül-əvvəl ayında keçirlər və adını da qoyurlar ki, Məhəmməd sallalləhi əleyhi və səlləm-in doğum günü münasibəti ilədir. Hətta biz qardaşlar keçən dəfə e, bu məsələdə də danışanda qeyd elədik ki, əgər <coughs> Məhəmməd sallalləhi əleyhi və səlləm-in ad gününü keçirmək, əgər özünün nasibanlara oxşatmaq deməkdirsə, onda gör öz uşağının ad günü necə olacaq, qardaş? Onu da bəzi qardaşlar var, biz keçən dərslərdə qeyd elədik ki, onlar azcünü məsələsinə cüzi bir şey baxırlar. Bir burada nə var ki, deyir. Amma insan düşünsə şeyi, bu əməl kitab əhline oxşamaq, nassanələrə oxşamaq deməkdir. Bu əməl bidətdir. Bu əməli etmək olmaz. Bu əməllə Allah qorxuyan insan odada düşə bilər. Yəni kitab əhline oxşatmaq özünə oxşamaq az bir şey deyil. Peyğəmbər sallallahu əleyhi vəsəlləm Buru kim hans özünü bir qoyma oxşadarsa, o da həmin insanlardan olar. Yəni Allah qorusun, yəni bu cüzi məsələlər deyil ki, deyək ki, burada nə var ki, ad günü keçiririk də. Yəni burada dinə nisbət elənmir vəs-vəyə. Təbii ki, görsən ki, əgər bu Məhəmməd sallallahu əleyhi və səlləmin ad günü keçirmək, əgər bu bidətdirsə, bu özünü kitabəhnə oxşatmaqsa, onda gör sıravı insanların halı necədir. Və şirk şey edilir ki, deməli onlar, deməli e Bu mərasimi keçirdilər və məscidlərdə və qeyri məscidlərdə və həmçində evlərdə də bunu edirlər. Vədir burada dil mərasim necə olur? Dil mərasimdir, burada ondan ibarətdir ki, onlar hamısı bir yerə yığılır və özlərini deməli bu aməldə nasionalərə oxşadılar, çünki nasionalər də İsa əleyhissalamın doğum günü, yəni buna uyğun formada keçirlər və Şeyx qeyd elir ki, Bu bidət məclislərində əksəriyyət deyir munkər və bir də deyir şirkəməllərdən ibarətdir. Və deyir elə bil ki insanlar orada ə, o qədər ə, yəni bidətdə həddən aşırlar ki, hətta bəzi mərasim iştirakçıları var ki, onlar o məclisdə ə, deməli ə, Allah Rəsulun o məclisdə iştirak elədiyini belə etiqad eləyirlər. Hətta o məclisdə Ə, deməli Allahdan savayə peyğəmbər sallallahu əleyhi və səlləm belə çağırıblar, yəni, peyğəmbərdən yardım istəyirlər. Hansı ki, Məhəmməd sallallahu əleyhi və səlləm öz sağlamlığında buyurmuşdu ki, məni Nəssanələr İbn Məryəm, İsa İbn Məryəm ucaltdılar, kimi ucaltmayın, lakin deyən ki, mən Allahın qulu və elçisiyəm. Mən Allahın qulu və elçisiyəm. Və hədisdə gələn əl-itrət sözünün mənası o da məhdət məhd eləməkdə həddini aşmaq deməkdir. Halbuki görsən bu ümkündə də bəzi insanlara da mədhd eləməyə də hədləri aşan bidətçilər var. Özü xüsusilə günümüzün olan ə, insanlar var ki, onlar qeyd edirlər ki, fılan şeyx heç səhvatı xata eləmir. Fılan şeyx xata eləyə bilmir. O nə deyir, düz deyir. O nə deyir, həmişə düz çıxır. O kimin haqqında desə, boş şey elə demir. O heç vaxt xata eləmir, heç vaxtı. Neynəmir, neynəmir? Bu da artıq nədir, qardaşlar? Bu da birdətin bir, bir növüdür. Çünki dində xata etməyə, yalan çıxmaq aiddir. Muhammed sallallahu əleyhi və səlləmə. Muhammed sallallahu əleyhi və səlləmə-dən başqa hər bir insan xətaya -yə məhkumdur. Yəni xata eləməyə məhkumdur. Ola bilməz, yə yəni, mümkün deyil, çünki əgər o o cür olası olsa, bu dinə zidd olar. Xata eləmiş eləməmiş olsa, o dinə müxalif olar. Çünki peygambərəm boyu ki, kullun adam hər bir adam ola nədir? Xata elənərdi. Amma sən haunsa bir insanı alimi, şeyxi və ya tələbə olsun fərqi yoxdur. İddia eləyəsən ki, bu nədir? Düzdür. Bu sifət xata eləmir, bu xata elə bilməz və yax və s. o qabaqdan görənliyi var həsilə qabaqdan proqnozlaşdırır, o təyin edə bilər, nə bilim gələcəyə baxır, görür, düşünür. Yəni hamısı bilsən, o mədh eləməkdə, bu həddini aşmaq bu deməkdir, qardaşlar. Halbuki Muhammed sallalləh öz, öz sağlamlığını bax bu cür əməllərdən çəkindirib. Və onlar deməli öz əməllərində o mərasim keçsən zaman hətta etiqad edirlər ki, Muhammed sallalləh bunların bu məclisindən iştirak edir. Və orada Ə, həmçində anaşitlər oxunur ki, şəriətə zidddir və həmçində mahnılar oxunur, təbllərə vurulur və qadın-kişi qarşılığı var və həmçində şeyx qeyd edir ki, <coughs> həmçində bu mərasimlər deyir, ə, çoxlu yemək yeyənlər üçündür. Yəni yemək belə deyim həvəskarlar üçün ki, onlar üçün yemək yemək var, qutarı getdi. Orda halaldı, haramdı, bidətdi, bidət deyil. Şeyx deyir, bu məclislər de həmçində o cür insanlar üçün də fürsətdir. Yəni bilinc orada yemək içməyə var. Qutarət necə bəzi insanlar var ki, e, nə olur olsun tək ki, orada yemək içməyə olsun. Yəni bir mərasim yemək içməyə vasitə gedirlər. Necə şey elə bil ki, bu yas mərasimləri kimi. Görürsən ki, həmin insanın ölənin insanın dan danışdılar, belə idi, belə idi, belə idi, belə idi və deyəndə ki, bəs onun oğlu Ehsan paylayacaq. Aş üstündə 2-3 dənə tikə doğğa falan besməkan yeməyə döndürü yedirlər. Halbuki basdıran qaydana qədər kişi elənə toxuyurdular. Yəni nəyə görə tək orada yemək var deyə də? Bax Şeyx qeyd edir ki, bu cür məclislər həmçində o cür insandan hallı ki, təkdir yemək içmək məclisi olsun. Və Şeyx qeyd edir ki, təbii ki bu hamlılıq da e, yəni bidətdir e, və bu e, bidətin yaxşı pisi yoxdur və hər bidət yenilidir və hər bir bidət də zəlalətiniz ki, Məhəmməd sallallahu əleyhi və səlləm demişdi. Sonra Şeyx qeyd edir ki, bu e, bidət kitab və sünnəyə mukhalifdir. Çünki bu əməlin kitab və sünnədə heç bir əsli yoxdur. Və onu sələfin salih eləmiyib və o ən əfzal əsillərdə olmayib. Şeyx qeyd edir ki, bu hadisə, yəni İsmayil oğlu keçilməsi, deməli Hicri təqvimlə 4-cü əsridə baş verir və o da Şiə hakimiyyət yolu Fatimiyələr. O Fatim elən dövründə bu baş verib. Necə bu barədə Əbu Hafs Taciddin el-Fəkehani qeyd elib ki, deyir ki bu e, bidət mə, mərasimi bu e, həmin Rabiüləvveldə keçən bu bidət mə, mərasimi bu e, deməli həmin o e, şii hakimiyyətinin yəni xəlifəliyin yəni dövründə baş vermiş ki, və bunun da heç bir kitab və sünnədən heç bir dəlili yoxdur və həmin də bunu İslam ümmətinin hansı ki ondan öyrünəcək götürəsi İslam alimlərinin heç biri bu barədə heç bir izində verməyiblər və bunu eləməyiblər və bunun barəsində yaxşı bir söz deməyiblər O mader bunu həmen bu e, bidətli bayramı bu deyir yeşəqarınlar və dey çox yeyənlər. Yəni hansılar ki, yemək həvəskarlardılar, onlar e, deməli bunları e, yayılmasına daha çox fəallıq eləyiblər və əsas məqsəd də məclislərinə də yeməyin içməyin olmasıdır. Sonra isə şeyx qeyd edir ki, həminisində İbn Teymiyyə Rəhəmullah da e, yəni bu bidət barəsində danışır və İbn Teymiyyə Rəhəmullah boyulur ki, bu bidət açıq-aşkər açı deyir ə e, naslanların deyir bidətidir ki və bunu da müsəlmanlar e, naslanlara baxıb götürüblər. Necə ki naslanlar İsa əleyhissəlamın miladı təqvimlə doğum günü qeyd etdikləri kimi, eləcə də e, deməli İslam dəyə nisbət olunan olanlar da Məhəmməd sallalləhi əleyhi sevgi, sevmək və ya da ki onu tərzimləmək baxımından bu bidəti ediblər və onlar da deməli e, Məhəmməd sallalləhi əleyhi üçün Rabiul əvvəl ayını özləri üçün ee yəni Allah rəsulunun doğum üçün gün qeyd eliblər və bunların bu elədiyinə də nə Quranda, nə sünnədə, nə də ki sələfi salihdən heç bir dəlil yoxdur. Əgər bu şey sünnədə olsa, icazəli olsaydı, onda bu əməli əmriniz kimlər edərdi qardaşlar? Sahabələr edərdi və həmçində sahablərin yolunu yenə atbay təbiyinlər bu əməli edərdilər. Amma bu əməl O salih insanlardan, sılafi salih sali insanlarından heç bir bu əməli etməli. Bu da onu göstərir ki, bu əməl öz-özünə bidət və Quran və sünnəyə müxalifdir. Və həmçinin şeyx qeyd edir ki, bu buna inkar paləsində də həm keçmişdə, həm günümüzə kifayət qədər əsrin alimləri onun bidət olması barəsində rəddiyyələr veriblər hamsan qeyd etdiyimiz ki, müasir alimlərlə Şeyx e, İbn Bas, Şeyx Xalvanə kərirlərin bu mövzu barəsində kifayət qədər rəddiyələr vardır. Və ikinci e, əsrimizdə yayılmış ən böyük e, deməli birləti Şeyx qeyd eləşi: "Ət-təbarruk bil amakin və əthāril və əşxāsin ahyāna ahyā və aw əmvātan." Deməli, Şeyx qeyd edir ki, müəyyən insanların ölü və ya da diri insanların iziylə, yəni onların əsəriylə və ya da ki, onların yeriylə təbarruk eləmək Və bu da nədir? Mehdi tabarruk sözü mənası şərh qaydə ilə şey. O bir xeyrin sabit olması və ya da artılmasını tələb etmək deməkdir. Yəni deyəndə ki, filan kəs ağızdan tabarruk eləyir, mənası o deməkdir ki, həmən insan ya özündə olan xeyrin sabit qalmağını, nisbətən də həmən xeyrin artılmasını istəyir. Şərh edilir ki, təbii ki, bərəkətin artması və və ya da ki, sabit qalması Bu yalnız və yalnız Allah Subhanahu taalanın qədəri ilə olan bir əməldir. Yəni Allahın buna yalnız Allah malikdir. Allahdan başqa heç bir qul, heç bir kəss, heç bir məxluq kiməsə xeyir vermək və ya həkiməsə xeyri qarşısını almaq iqtidarında deyil. Bu sırf Allah Subhanahu taalanın e, yəni e, malik olduğu, yəni bir əməldir. Ancaq də məxluq, məxluq isə bunların heç birinə qadir deyillər və onlardan heç sabit olmasan da belə yəni qadir deyillər. Şeyx deyir ki, deməli təbarruk eləmək, yəni ölü və ya hətta diri insanlarla və həmçinin yer və ya hətta məkan və ya onların toxunduğu nəy-nəsə əşyə ilə, ilə falan təbarruk eləmək şeyxlik bu dində icazəli deyil, mütləq icazəli deyil. Çünki onu edən insan, onu edən insan iki şeydən birini eləyir. Ya həmen insan şirk eləyir, əgər etiqad eləsək həmen insan özü bərəkət verəndir. Bunu etiqad edən insan şirk etmiş olur. Və əlbəttə ki, ikinci halda şirkə vəsili ola bilər. O da əgər etiqad eləsə ki, mən ona toxunmaqla, ona toxunmaqla Allahdan bərəkət gəlir. Yəni aydındır qardaşlar. Deməli, təbərruk eləməkdə şeyx qeyd edir ki, iki haldan biri ola bilər. Ya insan şirk iş eləyir. Əgər etiqad eləsək, həmin insan özü bərəkət verir. Bu şirkdir. İkinci halda isə şirkə vəsilədir və həmin içində bidət də deyilir ona. Şirkədə vəsilədir. O da nədir? İnsan etiqad edir ki, mən ona toxunmaqla, ona əlimi sürtməyə ilə, nə iləməyə ilə bərəkət deyir Allahdan gəlir. Amma ona toxunmağımın səbəbiylə bu özdə şühkə edir ki, bu da şirk olan vəsilədir. Hər bir halda əməli nədir, qardaşlar? Şəriətdə icazəli deildir. Amma bunu dəlil gətirənlər şühkə şey edir ki, Bunlar deyir, bunu deyir sahabelərdən dəlil gətirlər ki, sahabelər deyir Peyğəmbər sallalləmin saçı ilə, təri ilə, e, sonra e, dişi ilə və ya Peyğəmbər sallalləmin, yəni cəsədindən ayrılan hər hansı bir şeylə deyir təbərruk edərdilər. Və deyir, e, bu haram olsaydı deyir, onda sahabelər bunu niyə əməzlər? Deyir, Allah rəhsəlin bunu etməzlər. Və Şeyx də qeyd eləyir ki, e, təbərrukun təbərruk insanı bir insanın bərəkətli olmasına ona hökman Quran və sünnədə nə olmalıdı? Dəlil olmalıdı. Və peyğəmbərlərin bərəkətli olması barəsində isə Quranda 2 fəsil qədər nə var? Ayələr var, həmçində hədislər də var. Yəni hər hansı bir günümüzdə olan təbarruq elədiklər, şirk qoşuluqları, misal üçün o insanların dili ilə götürsən ki, gedirlər Məhəmməd əhsunun qəbrinin üstündə sürtüşürlər, neyinlər, nə bilim orasını sürtür, burasını sürtür, nə bilim qurban kəsib və sairə. Yəni o qiyasla götürsən, bunun dediyi kimi, əgər o haram olsadı, niyə səhabə peyğəmbər sallallahu təbarək eləyirdi? Əgər insanlar özün qiyas eləyəsi olsan, hələ bu bizim tanıdığımız Mühsinlə, Məhəmməd sallallahu ələmsə haldadır. Xeyr qardaş. Onun sağlamlığında ham bilirdi ki, qardaş, belə deyim, şikəs insan idi. Aparırdılar, bacısı, e, deməli Qız Qalasının ikitin bu tərəfdə aptekin arxasında olurdular. Deyir, e, marojna aparatları valide vaxtı patinikin üstündə quraşdırılmış taxta yeşik. Otuzlardaydı səhər tezdən orada əlinə də bir dənə kazbek, gün altında gələn-gedən insanlara neyliyədi, ona sədaqələrin verərdi. Çünki o qədər kəsib olublar. Yəni bucüz sədaqələrlə böyüyən insan və O cür şikəs ölüb Allahın qədənə gedib satıb. Heç o bəlkədə heç şəriət əhkamını yerinə yetirməkdən belə məhrumdur. Çünki heç bir hərəkət eləməyi yox idi bir insanın. Və öləndən sonra isə onun qəbrini o boyda böyütmək və bunu artıq pir, bunu övlüya dərəcəsində, yəni bu keçmişə baxsalar, aytdı o aydın ola ki, nədir, nə deyil. Yəni bu cür hələ bu tanıdığımız insandır. Yəni bu cür insanlarla Mühammed sallallahu əleyhi və səlləmin halı qiyas, qiyas olması hal deyil, qardaşlar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmin bərakətli olması Quran ayələri var. Yəni o sabitdir, Quran sünnə ilə sabitdir. Şeyx də qeyd edir ki, hər hansı bir başqa bir insanın isə eləmək isə o, heç bir şeyin sabit deyil və bu da icazəli deyil. Əgər deyir ölü insanla, yəni sahabelər təbarəkə ilə ilə qardaşlar, Peyğəmbər sallallahu əleyhi ə sağlığında özüylə öləndən sonra isə onun cəsədindən qopmuş nə iləsə, misal saçı idi, diş idi və xvəsayır. Əgər bu peyğəmbər s.ə.m.ə xas idisə, əgər öləndən sonra onun ölüsü fayda verəsi olsaydı, yəni ölüsün ölüsündən təvarruk istəmə icazəli olsaydı, onda bunu birinci kim edərdi? Səhabələr edirdilər. Ağ o bəş edirdi, Ömər elə Osman edərdi. Ömər adanın xəlifəliyi dövründə bir müddət yağış kəsilir. Nə deyir? Abbasa peyğəmbər salsam əmsinə, yəni Əbu İbn Abbasın atasına deyir, deyir ey Abbas deyir. Biz deyir peyğəmbər salsam vaxtında Muhammed salsalə ilə dua istəyir, o dua elərdi. İndi isə deyir sən dur və nəyinə? Dua ilə. Elə Abbası əmsini niyə qoy belə əmbi qardaş şuanla istəmədi ki? Çünki onlar başa çürdülər ki, onunla təvarruk eləmək onun sağlamlığına aid idi. Ölüsünə aid deyildi. Hətta Deməli, saçı ilə təmaruq baləsində isə, deməli, Allah rəsulunun zövcəsindən biri olan, eee, səfrəmisə Ummu Sələmə idi. Hə. Ummu Sələmə idi. Deyir onun deyir, eee, gümüşdən belə e, möcüsü var, möcürü, möcüsü var idi. Və deyir onun içində deyə peyğəmbərin saqqalından bir-iki dənə tük var idi. Bir-iki dənə tük var idi. Xəstə yanına xəstələr imza dələnənlər gələndə O o suyu o saqqalara qarışdırıb qarışdırıb həmin insana verərdi. Çünki o saqqal nəyən idi? Peyğəmbər sallallahu əleyhi və səlləm qoxmuş bir hissə idi. İndi məsələn bu günkü də deyirlər ki, a falan Çeçensstanda falan muzeydə Peyğəmbərin bu dişi var, falan yerdə bir dənə saqqalın tuşu var. Vallahi əgər həqiqətən də olsaydı ondan təvarük eləsəydilər bu dəqiq bütün dünyamız başından pul töklərdi. Var dövlət töklər. Deməli o deyil. Yəni onun sahabelər Onun arasında yedib onu qoruyublar ki, o o e, elə bir şeydən özlərini aslı vəziyyətdə saxlamayıblar. Onlar bir-birilər ki, insan səbəbdən tutub işləməlidir, Allaha doğulmalıdır. Amma ömür boyu onlar e, bir dənə tükdən sallanıb qalsaydılar, onda bu qədər əsirlərdə acıq da oldu. Nəsə tükdən istərlə qutarıb gedər. Yəni tükdən təvarük edər qutarıb gedərdi. Yəni bu bunu göstərir ki, sahiblər onu etsələr də belə necə o Musa əleyhisselamın qısasının olduğu kimi, amma öləndən sonra isə özlərinə oyla bağlandırmayıblar onu qorusuna diş hardadır. Heç onun dişi Allah rəsmü uğut döyüşündə itdi. E, Sonra icma axtarı tapa bilmədi. Amma 21-ci əsrdə tapıb gətirib Qorusda kadro və gətirib. Ola bu da deyir Peygəmbərin dişi idi. E, yəni hamısı nədir qardaşlar? Hamısı o bidət əlinin, şirk əhlinin belə de, motivasiya elətdirən hallardır ki, bu da təbii ki, birbaşa Quran və sünnəyə də yəni ziddidir. Əgər deyir məlüf qeyd eləyir ki, əgər deyir ə e, bu cür şeylər deyir e, dində bunun savabı olsaydı xeyri olsaydı deyəndə də deyir, deyir sahabelər deyir gedərdilər e, peyğəmbər sallallahu əleyhi və səlləmin islamiyyətdən əvvəldəki hansı mağarada ki etkaf el namaz qılırdı, yəni ibadət eləyirdi, gedərdilər ora. Hansı mağarada vəh gəlib ora gedərdilər. Hansı mağarada e, hörümcəyin qıssası nağılı var, ora gedərdilər. Yəni bunların heç birini eləmədilər. Çünki bunların heç birinin bunlar hamısı təvhidə olan zidd əməllərdir. Və sahabilər də sağlam təvfid əqdəsi üzərində olan insanlar idilər ki, və onlar da bunun birbaşa e, Quran və sünnəyə zidd olduğunu bilirdilər ki, yəni bu əməl Quran və sünnəyə zidd idi. Amma o ki qaldı isə ki, e, deməli həmen <coughs> adi səbi insanların ölüsündən dirisindən istəmək, bu da təbii ki birbaşa şəriətə zidd və bu da yenilikdir. Çünki bunu ən xeyirli e, insanların dövrü olan üç əsir bunu etməyib qardaşlar və bu da təbii ki düzgün etiqad, düzgün əməllə budur ki bəli bunlar hamısı şəriətə zidddir. Əgər bunlar şəriətən icazəli olsaydı onda onu sahabelər və onların yolunu gedənlər edədi. Deməli qardaşlar bu ikinci məsələdə də bil etmə məsələsində şeyx deməli təbarruk məsələsini gətirir və üçüncü də isə şeyx qeyd eləyir ki deməli ibadat məqamında, yəni Allah Subhanahu ilə yaxınlaşmaqda olan bidətlər. Və şeyx qeyd elədi ki, və bu bidət məsələsi də deyir, bu günkü günümüzdə deyir, daha çoxdur, daha çox geniş yayılib. Eee, amma bu da şəriətə zidd olan əməllərdir. Çünki, yəni bir keçən dərslərdə biz qeyd elədik ki, ibadətlərin əslində nədir qardaşlar? Tovqifidir. Yəni tovqif deməkdir ki, yəni burada eee ictihadı deyil də, yəni ictihad eləyib falan şey edənlərsən Doğum ki, məsəl üçün Məkkəyə getmək. Bu il Məkkəyə gedə bilərsən eşşəyi ilə, dəvə ilə, maşınla, uçaqla və gəmi ilə. Düz-düzüzi. Bunlar hamısı bu günkünde ibadət deyil. Bu ibadət nədir? İbadət eləməyə aparan məsafəni yaxınlaşdıran vasitələrdir. Burada ijtihad var. Kimsə deyə bilər ki, "Qardaş, mən dəvə ilə getmək istəyirəm." Düz 4 aya gedəcəm, amma dəvə ilə getmək istəyirəm. Bəli, qınanla bilər həmən insan. Qınaq obyekti ola bilər. Amma sonunda ola bilər ki, haqlı olsun. Niyə görə ki, əminaməsi olsa, müharibələr zətdərlə olmasa, yol kəsən əzətdərl olmasa, problem deyil, insan 4 aya vəcilə səfərləcəcə Həccə yətdə gəlir. Zahirən bir problem yoxdur. Amma döyüşlər, fitnələr bu cür baş verən hallarda, bəli, o desə dəvə ilə getməsəm, 4-də nə edirlər? Gülərlər ona. Gələ bunun başı qaçıb, bunun başı xarab olub və yax vəsaitlə. Yəni bu məqamda tutam kimsə deyir, mən gəmi ilə getmək istəyirəm, 15 ilə getmək istəyirəm, yenə getsin. Kimisə deyir, mən 3 saatda samolyotla getmək istəyirəm, yenə getsin. Kimisə deyir, mən 4 günə maşınla getmək istəyirəm, yenə də getsin. Yəni bu ibadət deyil. Bu ibadət eləməyə aparan nədir? Vasilədir, minikdir. Burada işlədələsən. Amma ibadətin özünü eləməkdə ixtihad olmaz. Məsələn tuturam ki, düşünə bilərsən ki, Həcc başlayır Zulhiccan 8-də. 8 milyon adam yığışır ora. Mən anama aparsam, daş atma əziyyət olarsa, onlar belə yaxşı budur. Mən elə Ramazandan 1-2 ay əvvəl gedib Məkkədə o mehri adam olmur. Rahat gedim, həcc eləyim, daş da atım, bir dən qoyunda kəsərəm. Minada qala, müzdərrəf bonboşluqda onlar olmasın. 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 Çünki bax bu artıq özü bidətdir. Niyə görə ki? Çünki bu ibadətin vaxtıdır, yeridir, zamanıdır, özüdür bu tovquf idi. Yəni burada ictihad yeri yoxdur. Yəni burada sən ictihad edə bilmərsən ki, mən bunu belə eləməyəcəm, yoxsa bunu belə eləm. Olduğu kimi Allah rəsulun dediyi kimi eyni vaxtda və eyni sayıda, eyni miqdarda da eləməlisən. Və Şeyx də qeyd eləyir ki, <coughs> deməli, e, bu baxımdan da əhəmmən bu ibadətlərdə olduğu kimi Quran əsüsündə necə gəlibsə o cür də olmalıdır. Çünki kim buna nə is artırarsa, nə is azaldarsa, Artıq Allah rəsulun dediyi kimi, "Mən əmli əməlləyisəl əmrünə fa vərat." Kim bir əməl edərsə o əməl üzərinə bizim əməlimiz yoxsa əməl onun özünə radd olunar. Və şeyx qeyd eləyir ki, bu baxımdan baxırsan ki, günümüzdə həqiqətən də deyir, çoxlu din ibadət məqamında olan bidətələr var. Onlardan birini şeyx qeyd eləyir ki, e, niyyəti deyir dillə tələffüz eləmək. Ənsil günümüzdə baxırıq görürük ki, nə qədər insanlar var ki, namazda da niyyətini deyirlər, tələffüz edirlər və şeyx qeyd eləyir ki, bu bidətdir və bunun Quran və sünnədən heç bir dəlil də, heç bir dəlil də yoxdur. Və sol şey fozdan burda dəlil gətirir ki, Allah subhanəhu və təala buyurur ki, "Qul etu'allimunəllaha bidinikum vəllahu ya'lamu ma fis-samawati və ma fil-ard, məfisə vallahu bikulli şey'in alim." deyir. Siz Allaha dininizi möylədəcəksiniz. Hansı ki Allahu smanə yerdə və göydə olanları bilir və Allahu smanə hər bir şeydən xəbərdardır. Əgər bu şəriətin sahibi kimdir qardaşlar? Allahu smanə təala kimə vəhy olunub? Məhəmməd sallallahu əleyhi və səlləmə, kim çatdırıb? <laughs> Cəbrayil nazil edib peyğəmbər sallallahu əleyhi və səlləmə, peyğəmbər sallallahu əleyhi və səlləmə də bizə. Əgər bu e, dinlə tələffüz eləmə, əgər dinin əmirlərindən olsə, dində olan əməllərdən olsəydi, bunu kim edərdi ilk öncə? <laughs> Məhəmməd sallallahu əleyhi və səlləm və o da səhabələr baxıb o cür deyildirlər. Və şeyx qeyd eləşib və niyyətin deyir qəlbi insanın qəlbidir, amma niyyət dildə tələffüz olunmur. Düzdür, bəzilər insanlar var, deyir ki, bəs deyir Həccə deyir niyyəti dilən edir yax. Əslində dillə niyyət eləmək deyil o, orada da qəlbdədir. Sadəcə alimlər deyir ki, Həcc ibadəti ən ağır ibadətdir. Çünki o güllər çəkir. Normalda 5 gün çəkir. 5 gün çəkir. Sonra Ərəfədə xəstənə də bilərsən ağrıya da bilərsən. Düz düz deyil. Yuxsuz da qala bilərsən. Və sən kimlə həcc eləyirsənsə, sən həcc elədin zaman elədin həccün növünü dilinə tələffüz eləməyin, tələffüz eləməyin. O həmin insana sənin elədin həcc növünü eşitdirməyindir ki, yəni mən falan həccə eləyirəm. Çünki orada Ləbeyk Allahıma desən, orada demirsən ki, mən bu niyyəti, bunu eyyət eləm. Aydındır? Ona görə alimlər deyir ki, Burda əslində dinlə tələffüz olan niyyət deyil. Sadəcə həccin hansı növünü, çünki üç növ həcc var da, hansı növünü seçdiyini həcc yoldaşını eşidirsən ki, yəni o dəyişdirir ki, bəli, falan kiç, falan həccdir. Çünki ola bilər ki, bir gündən sonra, iki gündən sonra və ya da ki, o biz 5 günəl həcc deyirik, amma e, keçmiş vaxtda Məddədən Məkkəyə dəvə neçə günə gətirdilər? 17-19 günə. Yəni bu günlər ərsə sən ehramda qalmalı idin. İndi hastanədə mindin üç dəqiqədən düşün ora həcc elədin, 5 saatla elədin qayıtdan gəldin. Amma vaxt elə deyildi. Elə həccin özünə eləməyə getməyə sənə yalnız Mədnədən 17-19 gün vaxt lazımdı. Və bu günlər ərsə sən ağrıya də bilərdin, xəstənə bilərdin və yolunçuluqdan e, unuda bilərdin ki, mən hansını, hansı niyyət eləmişəm. Aydındır? Yanındakı bəli, sən falan şey tələffüz eləmisən. Yəni sənin yad vasalır. Bu baxımdan İkinci şey qeyd eləyir ki, ibadət məqamında olan bir detaldan biri də cəmaət halında zikirlərdir. Halbuki bu da keçən dərsdə qeyd etdiyiniz kimi birbaşa Quran və sünnəyə əzətdir. Yəni Quran və sünnədə zikrin cəmaət halında edilməsi nədir? Heç bir şey gəlməyib, qardaşlar. Heç bir şey gəlməyib. Üçüncü şey qeyd eləyir ki, yas mərasimlərində deməli ölü üçün dua edəndən sonra Fatiha surəsinin oxunmasını tələb eləmək. Düzdür, bu Şeyx Fozan ərəbdir, amma görünür ki, orada da belə adətlər var. Eyni ilə bizdə olan şeylərdir. Deməli Şeyx deyir ki, talabu qiratil Fatiha fi münasibətin və ba'da du'alil amvat. Yəni müəyyən münasibətlərdə, yəni mərasimlərdə və həmçinin də ölü üçün yasda, deməli ölü üçün dua edəndən sonra Fatiyanın oxunması, tələb eləmək ki, Fatiyanı oxu. Bu da deyir şeyx deyir, bidət, çünki bunun da heç bir e, deməli Quran və sünnədən və sahabelərdən sərhədlərin heç bir dəlili yoxdur. Həmçinin şeyx eləyir ki, burada olan bidətlərdən biri də e, deməli ölüllər üçün yas mərasimləri keçirmək, o yas mərasimlərində e, deməli insanlardan e, deməli e, insanlar üçün yemək bişirib paylamaq və həmçinsə Quran oxuyanlar gətirmək, yəni pulla Quran oxutdurmaq ki, hansı ki bunlar hamısı e, ölüyə fayda verir deyə və ölü üçün üzür kəsilir deyə şeyx deyir, bütün bunlar hamısı nədir? Yəni bidətdir. Yəni baxmayaraq ki, ibadət məqamında da amma hamısı bunlar bidət, yəni e, dinə heç bir əsli yoxdur. Həpsinin şeyx qeyd eləyir ki, bu münasibətlərin biri də bidətlərdən biri də dini münasibətlərdir. Dini münasibətlə bağlımdan məclislərin keçilməsi. Məsələn, şərh qeyd elə ki, İslam yeraz hadisədir, hicrət məsələsidir, peyğəmbər salsam doğum mərasimidir, ölüm mərasimidir. Eee, hətta son əsrlərdə vaxt ail illərdə hətta belə bidət də dedilər ki, falan gün də qanlı gecələr nədir? Həmin gün deyir Məhəmməd salsəm öz anasının bətnə düşən gündür. Yəni yəqin eşidmişsizsiz də qardaşlar. Aynen. Qandil gecələrinin biri də onlarda budur ki, falan gün o doğum günü deyil, ə ölüm günüdür. Ana bətinə düşdüyü gün. Yəni gör nə qədər bunlar peşəkardılar ki, hətta o günü də belə təyin eləmək, yəni müvəffəq olublar. Allah qorusun. Həmçinin şeyx qeyd edir ki, bu e, deməli ibadət məqamlarından bidətlərdən biri də Rəcəb ayını deyir bunlar deyir xüsuslaşdırmasıdır. Yəni Rəcəb ayının xüsuslaşdırmasıdır ki, Rəcəb ayında xüsusi Umra e, təyin elirlər. Onlardan sonra orada xüsusi ibadətlər olur. Rəcəb ayında xüsusi, deməli, e, e, oruclar, ümrə eləmək, onun xüsusi nafilə namazlar, bunlar hamısını Rəcəb ayına bağlayırlar ki, və bu da əslində e, bidətdir. Çünki Rəcəb ayının hər hansı bir e, orucu ilə, namazı ilə, ümrəsi ilə, heç bir fəzliəti ilə bağlı heç bir səhədislər gəlmir və bu da bidətcilərin təyin elədidir. Və həmin şeyx deyir ki, bu e, məqamlardan biri də Deməli, sufilərin, eee, deməli zikr növlərinin çoxluğudur. Çünki hamı bilir ki, sufilərdə təkcə bir zikr yoxdur. Yəni biz e, bu kitabın deməli 3-cü mühazirəsində şeyx deməli sufilərlə bağlı qeyd keçmişik dərsə qardaşlara. Deməli orada şeyx qeyd edir ki, bu sufilərin özünə xüsusi işləri var. Hətta o dərəcədədir ki, e, sufi məzsəbində hər təriqətin özünün başında şeyx id yanır. Və o şeyx onlara Hansı zikirləri verirsə, höşmən onu eləməlidir. Məsəl üçün sən halva baxır, a, sən 500 dənəliksən də 500 dənə zikr eləməsin. Sən xüsusi proqramın var. Flankəs, yox sən övliyə dərəcəsən, elə 50 dənə də bəs eləyər. Və sən e, məsələn flankəs, sən 1000 dənə deməsən, sən elə təzəsən və yax vəsaitlə. Hətta o dərəcədə də ki, onlar həmin o zikirləri olduq sayla və olduğu yerdə zikr eləyirlər və hətta o dərəcədə də ki, şeyx qeyd eləyir ki, onlar Şeyxlərinin onlara tənəylədə zikirləri hətta Quran qiraətindən əfsəl və üstün sayılır. Təsəvvürə Quran bədən çox zəlalətdir, qardaşlar, həqiqətən də zəlalətdir və şeyx qeyd edir ki, deməli bu sufilərin, yəni bütün bu zikirlərin ümumilikdə hər bir növü, çünki onlarda var, lə iləhə illallah zikri var. Bu deyir ümumi insanların zikridir. Sonra deyir burda ümumdən xüsusi olan zikr var, Allah zikridir. Deməli ümumi təbəqə lə ilaha deyir. Yəni hansı sufini lə ilaha deyən olsa bilin ki, o birinci kateqoriya cahillərdir. Yəni avam cahil kateqoriyadır. İkinci kateqoriya bunlardan üçün olanlar Allah, Allah izcin deyənlərdilər. Üçüncü kateqoriya hansı ki, bunlardan da daha yüksək məqamda bunlar nə lə ilaha Allah demirlər. Bunlar nə deyirlər? Hu, hu, hu bu deyir xüsusillərin xüsusud, yəni dəhşət deyir qardaşlar. Allah subanla şükürlər olsun ki Allah subanla bizə sələfil-səlihin əqidəsini mənhezimizə nəsib eləyib. İndi bizim üçün gülməli gəlir. O keçən bir qardaş var sufilikdən çıxıb dəhşətən söyləyir ki, "Subanla deyir qardaş, deyir, vallahi deyir, o vaxtı biz bunu ibadət sayırdıq. İndi baxırsan ki, heyətəndə deyir gülməli deyir. Hu hu adını da qoy ki, zikr eləyə və hətta Allah Allah deməyə zikr edirəm. Yəni heç bir əsası yoxdur qardaşlar bunun. Bütün dualara, dualar və zikirlərə baxsaq görürsüz orda məzmun mətnindən ibarətdir qardaşlar. Yəni nə istəsənsən orda Allahdan və nə ilə, nə ilə nə, nə, öyrüsən Allahı. Amma hu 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 və hətta Allah Allah Allah. Yəni burada heç bir məna yoxdur əslində. Hətta bəzi alimə deyir ki, istəzə dərəcəsindən belə yəni gəlib çıxır. Bu da şeyxın deməli e, gətirdiyi misallardır. Həmçinin şeyx burada qeyd edir ki, bu bidətlərdən biri də deməli e, günümüzün ən çox yayılan bidətlərindən biri də qəbrlərin üstündə binaların tikilməsi və o qəbrlərin ziyarəti, yəni orada təbərruq və təvəssül etmək baxımından qəbrlərin ziyarəti və Allah xüsusilə deyir, orada e, əksər hallarda qadınların ziyarətə getməsi ki, hansı peyğəmbər sallallahu əleyhi və səlləm çoxlu qəbir ziyarət edən qadınlara dineyirmişdi. Lənət elə deyir ki, lənə Allahu zəwwaratul qubur. Yəni zəirət zəwwarat, zəirət ziy ziyarət edən, ziyarət edəndir. Amma zəwwaratsə çoxlu ziyarət edəndir. Və lənət də zəirət sözünə gəlməyib. Lənət nədə gəlib? Zəwwarat. Yəni bu da həddindən artıq tez-tez qəbri ziyarət edənlərə aiddir. Amma hərdən qadın gəldi atasının anasının qəbrini ziyarət edirlər, övladının yoldaşının qəbrini ziyarət edirlər. Orda dayanıb onlar üçün Allahdan dua istəyərək bağışlama elə. Bu problem yoxdur. Lənət isə daimən bunu təsəssüz edənlərə aiddir. Və həmin şeyx qeyd eləyir ki, deməli qəbrlərin üstündə şamlar yandırmaq, nə bilim bayramlarda apar şəkərbura qoyul, qoğa qoy və, və s. ayə şinniyyatlar, bunlar hamısıdır şeyxdir. Bunlar hamısı deyir bidətlərdir. Əla xüsusə deyir görsən qəbrlərin üstü e, məçidlər tikirlər oranzi ədətkə Allahr eləyirlər. Sonra orada lampalar, şamlar, zətlar yandırdılar və deyir bütün bunlar hamısı əsimizin əsimizdə olan böyük bidətlərdir. Sonda isə şeyx qeyd eləyir ki, yəni bu da e, deməli bidət müəssəsinin yəni xitamıdır şeyx qeyd eləyir ki, innel bidə' bəridül küfr. Deyir bidət deyir küfrü nə idi? Potçu, pastalyonu. Pastalyondur. Yəni e, Hər dəfə insan bidət elədiyiz, hara yaxınlaşır? Küfrə sanki yaxınlaşır. Çünki bu nə deməkdir, qardaşlar? Bu şeyx qedəilər ki, dinə Allahın və onun rəsulunun demədiyi, eləmədiyi bir şey dinə diralavə etməkdir. Şeyx qedəilər ki, bidətdir ən böyük günahlardan da şərlidir. Ən böyük günahdan şərlidir. Yəni qardaşlar, əgər bir insan Allah qorusun, zinələsə, oğurlasa, yalan danılsa, İçki içsə, qumar oynasa və s. və bunların da haramlığını deyitqad eləsə, haramlıq etiqad eləsə, bu insanın, bu insan e, tövid əhli sayılır. Bu insan bidət əhli sayılmır. Və bunun bu elədikləri, bunu belədikləri, bu əgər insan onun haram və günah olduğunu etiqad elirsə, bax qiyamət günu bu insanın hökmən cənnəmə girməsi mütləq deyil. Allah son istəsə nə edəcək? Bağışlayacaq, istəməsə O günahların miqdarında nə edəcək? Cəza verəcək. Cəzav eləcək. Cəzaya da haqlı olacaq. Yəni amma bidət isə qardaşlar, o isə artıq onu dindən gördükləri üçün, onlar bu bidəti dindən gördükləri üçün, Allah'a yaxınlaşmağı gördükləri üçün onlar ondan tövbə etmirlər. Hətta bidət əhlinin belə bir üsulu var ki, şeyx qeyd eləyir ki, bidət əhli deyir Əhlüsünnə görən kim əhlüsünnə qarşı qızğın olurlar. İstənlə nifrət alov yaranır. Hətta deyir bir əhlüsünnəni görəndə, sələfi görəndə, əhlüsünnə təvhid əhli görəndə öz bidətlərin elə şiddətli formada elə sanki ona acıq vermişdə kimi. Sanki də acıq vermişim. Bu da təbii ki o bidət əhlinin həddini artıq da, yəni bu cür zəlalət oldu odur. Və şeyx qeyd eləyir ki, bu isə deyir əhlüsünnə yolu deyil. Çünki əhlüsünnə yolu Allah Subhanahu taalanın ə qullarına qarşı rəhmli mərhəmətli olmaq deməyidir. Və əhlüsünnə dəvəti insanları Allah'a yaxınlaşdır, amma bidət əhli isə dəv dəvlğatı o insanı Allahdan uzaqlaşdır və Allah'ın qəzabına və Allah'ın əzabına insanları, yəni sürüşlüklə. Və sonra şərh edir ki, sonunda bidət əhlən olan muamilə şərh edir ki, bidət əlinin ziyaləti haramdır. Onları ziyarət eləməy olmaz. Onlarla bir məclisdə dostluq eləməy, oturub durmaq olmaz. Yalnız və yalnız əgər insan bidət əhlinə nəsihət eləyirsə, inkar eləyirsə o halda. Yəni tutum ki, hər hansı bir belə deyək də, günümüzdə Rafizidir, Şiədir, Xavarizidir, Təkfirçidir, Sufidir və xüsari və səyirə, qədəridir, Murciədir və xüsari. Əgər sən ona nəsihət edə bilədirsə, dəvət edə bilirsənsə, sən ona oturup durursan. Yox, əsən e, onu da dəvət edəmirsənsə və bacarmırsansa da və sənin oturup durmaq nədir? Haramdır, deyir, olmaz. Oturup durmaq haramdır, bu olmaz. E, Şeyx qeyd eləyir ki, çünki bidə dəhlilə qarışmaq, deyir, e, insana, insana şəirin qarışmağı deməyidi və şəirin deyir e, yayılmağı deməyidi. Əksinə olaraqsa biz müsəlmanlara təbliğ etməli ki, bidət əhlindən çəkinsinlər, onların şərrindən çəksinlər və bacaran qədər deyir, bidət əhlindən insanları çəkindirmək lazımdır. Bidətin insanlara yayılmasını qarşılamaq lazımdır. Həmçinin bu baxımdan deyir, alimlərə və həmçinin deyir ki, hakimlərə, dövlət başçılarına vacibdir ki, bidətin qarşısını alsınlar, bidətçilərin əlindən tutsunlar, qarşını alsınlar, onların şərrinin yayılmağını qoymasınlar. Çünki onların İslam ümmətinə, İslam dövlətinə olan şir təhlükəsi daha şiddətli və daha böyükdür. Sonra Şeyx burda bir məsələni qeyd eləyir, qardaşlar, mühüm məsələdir. Deyir ki, bəylə deyir, həmçininə baxırsan ki, kafir dövlətlərin çoxu bidət əhli nə edir? Dəstəkləyir. Bidət əhlinin tərəfin tuturlar. Onların bidətin yayılmasının qarşısını almırlar, onlara qapılar açırlar. Niyə görə? Çünki onlar bilirlər ki, İslamı yalnız və yalnız İslamın içindəkilərlə partlamaq olar. Ona görə onlar Əhlüsünnə haqq bilirlər, Sələfləri haqq bilirlər, amma bununla yanaşı onlar öz dövlətlərində bidət əhlinin yayılmasına imkan verirlər. Çünki bidət əhli nə qədər çox yayılarsa, onun kafilən müşkilən heç bir ədavət olmayacaq. O kimə qarşı problemdir? Əhlüsünnəyə qarşı. Və Şeyx bu məsələyə məqam buda gözəl qeyd edib və şeyx qeyd edir ki, təbii ki, alimlərin və dövlət başçılarının, hakimlərin boyuna düşən vəsifə bird əhlinin qarşısını almaqdır, onlardan əlindən tutmaq və bidətlərin insanlara çatılmasının qarşısını almalılar. Və sonra şeyx qeyd edir ki, biz Allahu Subhanahu və təala ki, Allahsın bizə öz dini yardım edən qullarına eləsin. Allah Subhanahu taala haqq kəlmənin uzalmasında bizə kömək olsun və İslam düşmənlərini zərlətsin. Assalamualeyküməhəmməd və aliyə və səb əcmain. Və bunlarla da bidətlə bağlı mövzumuz qutarır. <coughs>